Həm əşyalı, həm elit məhəllə, şlaqbaumla giriş, çıxarışlı, qiyməti də münasib. Başqa nə istəyirik ki, əziz dostlar? Şüvalanda təmiz oksigenin bol olduğu ərazidə 3 sot yarım, 150 kvadrat, yenə dediyim kimi çıxarışlı, yaşıllıq sahəsi olan geniş parkinq ərazisi, özünə məxsus məhəlləsi, yəni ətrafı belə villalardır və şlaqbaum qoyulacaq. Hələ bitməyib, keçək özəllikləri davam edir. Bizim 3 metr eni, 6 metr uzunluğunda olan isti hovuzumuz, plus şəlalə effekti ilə bir yerdə. Hardasa indi gəlməlidir. Tam onun yanında yay mətbəxi və yaxud da yay-qış mətbəxi istəyə uyğun olaraq bağlaya bilərsiniz. İsti poldur, yanında manqalı, suyu, kommunal xəttlərdənsə hamısı var. Şirin suyuna atılmış qaz, su, elektrik, hamısı. Evin sol tərəfinə rahatlığına, arxasına rahatlıqla keçə bilərik. Həyətimizdə sanuzelimiz də var. 4 otaqlı, 3 yataq otaqlı evimizin bəs interyerinə, daxilinə nələr aiddir? Keçdik baxmağa. Daxilinə. İsti pollu, sola dönən kimi bizim geniş hündür zalımız, qonaq otağımız, twist tenti, divanı quraşdırılmışdır. Evin sağ hissəsində mətbəx. Yəni gördüyünüz kimi elektronik əşyalar yoxdur. Yalnızca onu gətirirsiniz, qalan hər şey fulldur. Buradan bizim həyətə çıxışımız da vardır. Keçək bir-bir o biri otaqları da göstərim. Evin ümumi sanuzelidir bura. Tam onunla üzbəyüz belə bir yataq otağımız var. Kiçik bir nəfərlik nəzərdə tutulmuşdur. Burada isə 2 nəfərlik şkafı, yəni güzgüsü, daxilində sanuzeli, hər bir şeylə təchiz olunmuşdur. Onu bildirim ki, hamısı pəncərəsi vardır, həyətə baxır. Bu isə ikinci belə bir yataq otağı. Bir sözlə belə istisna. Özəllikləri say-say qurtarmır, ərazi super, qiymət də ki münasib. Başqa nə istəyirsiniz? Sağ olun, özünüzdən müğayət olun.